Şair İmamverdiyev Qabil, Allahverdi oğlu yaddaşlarda ürək yatımlı şiirləri, gözəl yazıları ilə qaldığı kimi eyni zamanda bizim yaddaşımızda meydan yoldaşımız şair Qabil kimi yaşayır. Yəni 1989-cu ilin sonları, 1990-cı ilin əvvəllərində ölkəmizdə baş verən meydan hərəkatında ən öndə gedən ziyalılarımızın, yazarlarımızın demək olar ki, birincilərindən biri olmuşdur şair Qabil. Biz meydan hərəkatında canlı şahidi olduq ki, Qabil tribunalardan öz şiirləri ilə, öz səsi ilə gəncləri, Azərbaycan xalqını azadlığa çağırırdı və eyni zamanda meydanda gənclərin yanında olur, tələbələrin yanında olur, onlara öz qayıq keçiliyini göstərir. Onların gecə-gündüz yuxusuz qalaraq meydan hərəkatında ürəkdən, yaxından iştiraklarını alqışlayır və onlara daima həmdəm olurdu. 90-cı il, yanvarın 19-undan 20-sinə keçən gecə o müthiş gecədə səhərsi küçələri qanla boyanmış, qərənfillərlə bəzənmiş görən şair qəlbindən gələn bu sözləri yazmışdır. Öldü gənc, öldü uşaq, öldü gəlin qızlarımız, ölmədi, şanlı şəhid oldu neçə yüzlərimiz. Bu saat Kərbəla düzləridir düzlərimiz, necə qan ağlamasın üzlərimiz, gözlərimiz. Gecəni atəş ilə qırmızı qan eylədilər, xalqımı, millətimi gülləbaran eylədilər. Bu şeirin təkcə adı yox, özü də çağdaş poeziyamızda nəşr olunmuş ilk mərsiyə idi. Ədəbiyyatımızın çox geniş janrlarından olan mərsiyəmizin tarixində bəlkə də ilk dəfə idi ki, günahsız həmvətənlərimizin kütləvi qırğınını təşkil edib bu faciəni imperiyada yaşadan başqa millətlərə nümunə göstərənlərə ümumxalq nifrəti elan olunurdu. Azərbaycan xalqının sinəsinə çəkilmiş çalın çarpaz dağların göynərtisini ürək yanğısı və sənətkarlıqla əks etdirmək baxımından Qabilin əsəri mərsiyə ədəbiyyatının ən görkəmli nümayəndələri olan Qumrinin, Dəxilin, Racinin klassik mərsiyələri ilə səsləşir və xüsusən də dilinin aydınlığı etibarilə onlardan heç də geri qalmır. Tutulub vahimədən nitqi bugün, dil bu səhər, bəzəyib abşeronu, qanlı qərənfil bu səhər, Bakı fəryad eləyir, gözdən axır sel bu səhər, gəmilər nalə çəkir, ərşə çıxır zil bu səhər, gecəni atəş ilə qırmızı qan eylədilər, xalqımı, millətimi güllə baran eylədilər. Qabil bir şair olaraq həmişə fəal həyat mövqeyində dayanıb. O yerdəki vətəndaşlıq borcunu öz üzərində hiss edib, çəkinmədən, hər hansı müqaviməti, tənqidi, tənbihi saya salmadan öz sözünü şah deyib. Doğrudan da vətəndaş şair təkcə öz şiirlərində deyil, bir sıra bədii publisistik yazılarında da ölkədə baş verən heç bir mühüm hadisəyə laqeyd qalmır. Nəyi isə təsdiq edir, nəyi isə rədd edir, fikir və duyğularını car çəkir. Mən göz yaşlarına dözə bilmirəm, illah da qocayla uşaq ağlasın, duzlu yağışlarda gəzə bilmirəm, gözümün içində qaysaq bağlasın. Birdən axır sel bu səhər, gəmilər nalə çəkir, ərşə çıxır zil bu səhər, gecəni atəş ilə qırmızı qan eylədilər, xalqımı, millətimi güllə baran eylədilər. Qabil bir şair olaraq həmişə fəal həyat mövqeyində dayanıb. O yerdəki vətəndaşlıq borcunu öz üzərində hiss edib, çəkinmədən, hər hansı müqaviməti, tənqidi, tənbihi saya salmadan öz sözünü şah deyib. Doğrudan da vətəndaş şair təkcə öz şiirlərində deyil, bir sıra bədii publisistik yazılarında da ölkədə baş verən heç bir mühüm hadisəyə laqeyd qalmır. Nəyi isə təsdiq edir, nəyi isə rədd edir, fikir və duyğularını car çəkir. Mən göz yaşlarına dözə bilmirəm, illah da qocayla uşaq ağlasın, duzlu yağışlarda gəzə bilmirəm,
gözümün içində qaysaq bağlasın. Mən göz yaşlarına dözə bilmirəm, yağanda şəhidlər xiyabanına, bu ağlı, qaralı, mərmər dastana, bu güllər məhşəri, daş gülüstana, bu büsə dadmayan neçə oğlana, ağlama döz görüm, daşsa da qəlbin, ağla ibrətamiz bir ehtiramla. Mən göz yaşlarına dözə bilmirəm, analar saç yola məzar başında, yox daha mərsiyə yaza bilmirəm, cavanlar qırılsa, nakam yaşında.